Salamlar Tez Bazar kanalının izleyicileri. Bugün sizlerle böyle bir resep paylaşmak istedim. Səbirli olun, qazanın qapağını açın. Toz soyutmasıdır. Bunu hazırlamaq çox asandır. Amma bir qədər zaman alır. Bunu hazırlamaq üçün bizə bir bütöv toyuq lazımdır. Üstündə dəfnə yarpağı, içində duzu, qara istiotu istifadə eləmişəm. Bunların hamısını qazana qoyursan, ocağa qaynayır. İndi bilmirəm sizlər necə adlandırırsınız, amma bizlərdə bu yeməyin adı toyuq soyutmasıdır. Ağzına qapağını örtürük, yarım saat qaynamalıdır. Və bir şey də qeyd edeyim ki, mənim bu hazırladığım toyuq soyutması mağazadan aldığım toyuqdur. Kənd çolpası deyil, marketdən aldığım toyuqdur. Mən bunun bulyonundan istifadə etməyəcəm. Sadəcə bu toyuğu suda soyutma şəkildə qaynadıb götürəcəm. Qalan bulyonu isə qoyacağım bir kənara, lazım gəlməyəcək mənə, istifadə eləməyəcəm. Siz də, yəni əgər kənd çolpası soyutması eləsəniz, onun bulyonundan yeməklərdə istifadə edə bilərsiniz. Məsləhətim budur. Amma mağaza toyuqlarını aldıqda bilin ki, bunun bulyonu lazımsız olur. Və indi isə buna bir baş soğan əlavə eləyəcəm ki, dada gəlməsi üçün. Vamxotda qoymuşam, yavaş-yavaş qaynayır. Bu deməkdir ki, bizim bu soyutma toyuğumuzun içi sümüyünə qədər bişməlidir. Çünki dondurulmuş toyuqdur. Nəhayət ki, soyutma toyuğumuz bişdi. Belə bir şəkildə görürsünüz. Hazırlayan hər kəsə nuş olsun deyirəm. Videoma baxıb like etməyi unutmayın. Və fikirlərinizi şərh bölümündə yazmağı unutmayın. Gözləyirəm. İnşallah yeni videolarda görüşənə dək dostlar. Hələlik.